Biri deyir mənim balamı öldürdülər. Biri deyir ki, mənim yoldaşımı öldürdülər. Bəs haqq, ədalət harda qaldı? Yoxdur elə bir qayda. Sən gedib kiminsə balasını yox eləyəsən, ölüb gedəsən və sənə buna görə heç nə olmaz. Yaşadığını yaşatmadan Bəli. ölməyəcəksən. Belə siz bir dənə milyarder insan göstərin mənə ki, desin ki, Allah var və mən ona gecə-gündüz dua eləyirəm. Allahdan səni nə xoşbəxt eləyəcəyi dinən. Demə, bunu ver, bunu ver, bunu ver. 1000 dənə praktika elə. Sənin içində inam yoxdursa, sən o uçurumdan çıxa bilməyəcəksən. Bizim dəyərsiz bildiklərimiz bir başqasının bütöv bir həyatıdır. Həyatınızda bütün mənfi insanları, yəni sizə neqativ ötürən insanları yox eləməyə çalışmayın. İdeal həyatda siz darıxarsınız. Allahınız var, sizin arxanızda Allah var. Allahdan istə. Bütün insanlar belə səndən üst çevirsə, o səndən heç vaxt üst çevirməyəcək. Poladova Kəmalə Asif qızı 1990-cı ildə Bakı şəhərində anadan olmuşdur. 10 nömrəli orta məktəbi bitirmiş. Ali təhsilini Bakı Dövlət Universitetində almışdır. 2018-ci ildən şuuraltı elmlərin tədqiqatı ilə məşğuldur. Hazırda şuuraltı terapist olaraq fəaliyyət göstərir. Ailəlidir, 3 övladı var. Kəmal xanım, xoş gördük. Hər vaxtınız xeyir olsun. Allahı sevməyə bizə nə mane olur? Allahı sevməyə bizə gözləntilərimiz. İnsanların həddindən artıq çox gözləntisi var. Mən düşünürəm ki, kimsə mənə borcludur, atam anam mənə eləməlidir, yoldaşım eləməlidir. Uşaqlar böyüyüb mənim yaxşı övlad olmalıdırlar. İş yerində mənə müdir onu eləməlidir, bunu eləməlidir. İnsan hər kəsdən hər şey gözləyir, özündən heç nə gözləmir. İnsan demir ki, mən Allah yolunda nə etmişəm, nə edə bilərəm ki, mən onu hiss etmək üçün, onu dərk eləmək üçün ucalım. Çünki ucalmayınca siz Allahı hiss eləyə bilməyəcəksiniz. Və bu gözləntilər bizim frekansımızı aşağı salır. Bu gözləntilər bizi yorur, tükədir. Həddindən artıq biz başlayırıq fikir eləməyə. Düşünün, insan lazım olmayan vəziyyətlərin, lazım olmayan situasiyaların fikrini daha çox çəkir. Falan kəs mənim əyri baxdı, falan kəs mənim maaşımı qaldırmadı, falan kəs mən ona kömək eləmədim, ona kömək elədim, amma o mənə onu qaytarmadı. Və düşünün, bir insan ki Allahın nurundan yaranıb və biz o nurun içində əslində çox xoşbəxt olmalıyıq, çox belə sərbəst olmalıyıq. Yəni yüksək frekanslı bir varlıqlar olmalıyıq. Amma biz nə edirik? Biz deyirik ki, falan kəs mənə əyri baxdı, falan kəs mənə bunu eləmədi. Və artıq bu düşüncələr və biz bilirik ki, bizim düşüncələrimiz bizim həyatımın yaradıcısıdır. Yəni mənim düşüncələrim əsasən mənim həyatım düzənləmə belə olur da bir növ. Və ona əsasən də mən nə düşünürəmsə onu da yaradıram və mən yaxşı bir şey düşünmürəm. Və bu zamanda bizim Allahla olan rabitəmiz itir. Və insanlar indi hal-hazırda siz yer kürəsinə baxsaz, görün nə vəziyyətdir. Yəni insana deyirsən ki, Allah var. Allah səni sevir, Allah səni qoruyur, sənin balalarını qoruyacaq. Deyəcək, Fələstində ölən uşaqlar. Və hal-hazırda bir məktəb partlatdılar. Orada 168 nəfər ölən uşaq var. Bəs onun haqqı hara gedir? Yəni mən şəxsən özüm hər zaman özümə bu sualları verirəm və inanıram ki, insanlar da özlərinə bu suallar verirlər. Və mən əslində bunun bir növ cavabını vermək istəyirəm sizə. Çünki biz çox vaxt, yəni mən bu verilişə gələndən mən başladım deməyə ki, bəli, bir növ dua da var, amma reinkarnasiya da var. Yəni keçmiş həyatlarımız da var. Və insanların çoxu bununla, bu mövzu ilə bağlı münaqişəli yanaşdılar və dedilər ki, bəs reinkarnasiya yoxdur, biz inanmırıq və s. Mən oturdum bunu da düşündüm. Çünki bəli, mən insanlara məlumat verirəm, amma bunun doğruluğu nə dərəcədədir? Necə mən bunu əminliklə deyə bilərəm? Reinkarnasiya olmağına var. Çünki biz bunu masterlərdən öyrənmişik. Biz bunu Tibetdə illərlə Allahla rabitəni itirməyən insanlar o mövzunu gətirib bizə çatdırıblar. Yəni biz bunu havadan öyrənmirik axı. Və yaxud da dua vəziyyətinə girirsən ki, bilirsiniz ki, mən hər gün 8 saat ən azı dua eləyirəm və oradan gələn biliklər inanın ki, heç bir kitabda yoxdur. Və bu sual son 1-2-3 aydır məni narahat eləyirdi ki, yaxşı, bəs bu reinkarnasiya nədir? Və baxın, bir insan gəlir 3 yaşında uşağı, 4 yaşında uşağı təcavüz eləyir. Həyatını sonlandırır və yaxud da kimisə gedir balasını öldürür. Gedir kimisə cibinə girir, qul haqqına girir. Kimisə həyatından eləyir, yəni yox eləyir. Və biz deyirik ki,
O insan öləndən sonra, bir müddətdən sonra və yaxud da dərhal gedir başqa bir ailədə doğulur, ruhu, düzdürmü? Və yenidən bir təcrübə keçirir. Yaxşı, burada bir sual yaranır da, düzdürmü? Yəni şəxsən məndə Bundan yaranır. öncəki Bəs bunun bu etdikləri və biz bilirik ki, hər kəs elədiyinə görə bu dünyada cavabdehlik daşımır. Yəni pislik eləyirsə, o pisliyi bu dünyada görəcək deyə bir qayda yoxdur deyə. Yəni əslində biz yaşadığını yaşatmadan Bəli. ölməyəcəksən. Belə bir deyim var. Bəli. Və bir çoxu da buna çox inanır və içimən qarışıq. Mən də deyirəm, yox, elə bir şey ola bilməz. Amma gəlin etiraf eləyək ki, o qədər ətrafımızda insanlar var ki, elə bir pisliklər eləyiblər ki, özləri isə bolluq, bərəkətdə, xoşbəxtlikdə yaşayıblar və heç nə olmayıb onlara. Yəni heç nə olmayıb və rahat bir şəkildə də bu dünyadan köçüb gediblər. Bəs qalanın haqqı hara getdi? Baxın, qul haqqı ödənməmiş, əgər bir insan bu dünyadan köçürsə, onun ruhu, ruh da nədir? Bizim düşüncələrimiz, şuuraltımız, biz hər şeyi anlayırıq. O dünyada sonsuza qədər yanır. Yanır dediyimiz. Yanır. Elə sözün əsl mənasında. Elə bir ona işgəncələr olunur ki, yəni o və həmin o ruh, belə deyim, bir növ başa düşür nəyin cəzasını çəkir. Yoxdur elə bir qayda, sən gedib kiminsə balasını yox eləyəsən, ölüb gedəsən, istəyir türmədə olsun, istəyir hardasa olsun və sənə buna görə heç nə olmaz. Kamal xanım, ruh tək deyil axı. Necə ruh bədənlə bəli, libaslanır, beyinlə hərəkət edir. Bəli. Bu tək niyə ruhun üstündə qalır ki? Bizim bədənimiz bizim burdakı evimizdir. Biz öldükdən sonra bədənin hansı funksiyası qalır? Torpağın altında onu həşəratlar yeyir, bitirir. Onun bir dəyəri olsaydı, onu həşəratlar yeyib bitirməzdi axı. Ruhumuz bizim bədənlə müəyyən bir enerji ilə bağlı olur. Ona görə biz yatanda, yəni ölmürük. Ona kiçik ölüm nəyə görə deyirlər? Amma yenə də bədən hərəkət eləyir, sağa sola çevrilir, düzdürmü? Amma öldükdən sonra o bədənin heç bir mahiyyəti qalmır, heç bir dəyəri də qalmır. Bizim ancaq ruhumuzu idarə eləyən bizim düşüncələrimizdir. Bədənimiz sadəcə vərdişlər əsasına hərəkət eləyən bir proyeksiyadır deyək. Bir evdir. Sən məsəl üçün mən hal-hazırda əlimdə ruçkanı belə oynadıram, düzdürmü? Yəni bunun mənim ruhuma nə aidiyyəti var? Bu mənim bədənimin bir vərdişidir. Mən beynimlə idarə olunuram. Mən beynimlə başa düşürəm ki, bu pisdir, bu yaxşıdır. Bunu eləmək olar, bunu eləmək olmaz. Və mən köçdükdən sonra mənim beynimdə olan, şuuraltı olan proqramlar yavaş-yavaş silinir. Əlbəttə ki, yəni əgər reinkarnasiya gedilirsə, yəni gedilmirsə və mən etdiklərimə görə cəza çəkirəmsə, ruh bilir nəyə görə cəzasını çəkir. Çünki ruh hər şeyi bilir. Hər şeyi bilir. Hardan gəlib, niyə gəlib, missiyası nədir? Bəzən özünüzü narahat hiss edirsiniz, yorğun hiss edirsiniz. Çünki doğru yolda deyilsiniz. Çünki Allahla rabitə itib və Allahla rabitə itdiyi üçün də ruh Allah üçün darıxır. Amma sən onu nə edirsən? Sən öz düşüncələrinlə o vicdan səsini, o ruhunun iniltisini içində bastırırsan və deyirsən ki, kəs səsimi, mən özüm bilərəm, nə edirəm. Və ruh səni artıq heç nə eləyə bilmir. Çünki ruh sən idarə eləyirsən burada. Amma orada yox. Orada elədiyin hər bir şeyə görə sən cavabdeh daşıyırsan. Və onun cəzası olur. Mütləq ki olur. Baxın, mən elə bir insan tanıyıram ki, bizə gələn suallar da budur da. Deyir ki, mənim yaxınım mənim ailəmi məhv elədi. Biri deyir, mənim balamı öldürdülər. Biri deyir ki, mənim yoldaşımı öldürdülər. Bəs haqq, ədalət harda qaldı? Baxırsan belə qalırsan, nə cavab verəsən? Deyir, o insan günü-gündən həyatı daha da yaxşı olur. Kamal xanım, nə deyə bilərsiniz buna? Deyirəm, heç də mən nə deyə bilərəm ki? Siz sual verə bilərsiniz ki, yaxşı, bəs niyə yerindəcə olmur da bu haqq hesab məsələsi? Niyə o insan onu görmür? Çünki göydə olan haqq hesab buradakindən qat-qat çətindir. Qat-qat əzablıdır. Burada biz əlimiz yanır və sonra məsəl üçün ya kəsilir, ya nəsə ağrı kəsici qoyulur üstünə, ağrısı kəsilir, düzdürmü? Və yaxud da uzaq başı ölüb gedirik.
Yəni güya canımız qurtarır. Amma ruhun yanmağı, ruhun əzab çəkməsi o sənə sonsuz gələ bilər. Və mən şəxsən buna inanıram. Bunu soruşsanız ki, təsdiqi hardadır? Bu mənə mənim dualarımda gəlir. Mən bəzən sual verirəm. Yəni bilmirəm indi kim necə qarşılayarsa qarşılasın, amma mən bəzən sual verirəm. Çünki mənim bir çox suallarımın heç bir kitabda cavabı yoxdur. Mən onu axtarıram, o cavabları. Mən onları tapa bilmirəm. Və mən başlayıram öz-özümlə danışmağa ki, bu nədir, bu necə olur? Mən insanlarla danışıram. Mən insanlara kütləyə bu məlumatı verirəm. Və yəni gəldiyim nöqtə budur ki, bəli, cəzalandırılır. Ona görə heç kəs narahat olmasın. Qul haqqınızı ödəyərək bu dünyadan köçün. Heç kimdə sizin qul haqqınız qalmamalıdır, olmaz. Kiməsə əyri baxdın, kimis haqqına girdin, get ondan üzr istə. Ondan üzr istəməmiş bu dünyadan köçüb getsən, sən o insanın yuxusuna girəcəksən. Bəzən deyir, məni incidən insan mənim yuxuma gəlir, deyir, halallıq ver, nə olar? Doğru. Doğru. Çünki onun ruhu orada əzab çəkir və sən ona halallıq versən, onun ruhu orada qurtaracaq və artıq müəyyən bir pillələrə çıxacaq. Kəmal xanım, bəs baxın, çox qəşəng bir yerə toxundunuz. Ruh dinləmirik, qulaq asmırıq, deyirik, kəs səsini. Mən bilərəm. Necə eləyək ruhumuzu dinləyək? Niyə dinləmirik və necə eləyək dinləyək? Ruhumuzu dinləmək üçün biraz sakit olmaq lazımdır. Biraz bu həyatın problemlərindən uzaqlaşmaq lazımdır. Deyəcəksiniz ki, necə? Yəni o problem var, uşaqlar var, ailə var və s. Onsuz da ki, Yaradan bizi bu dünyaya göndərəndə qurban olduq. Və demişdi ki, orada həzz var. Orada yalançı hisslər, gözəl, möhtəşəm hisslər var. Orada sən aldatmaq istəyəcəksən, kimis haqqına girmək istəyəcəksən, kimisə dalıyca danışmaq istəyəcəksən. Orada paxıllıq da var, hər şey var orada. Mən oranı ideal yaratmamışam. Mən elə səni ona görə göndərirəm ki, sən orada müəyyən bir dərslər keçəsən, təcrübə keçəsən, bir nəticə çıxardasan. Görüm sən orada məni yadıva salacaqsanmı? Və biz gəlirik, düşürük bu mühitə, biz hər şeyi unuduruq onsuz da, düzdürmü? Və mən gedirəm, onu müzakirə eləyirəm, bunu müzakirə eləyirəm, düşürəm o xaosun içinə. O xaosun içinə, amma Yaradan bizə ağıl verib. Düzdürmü? Biz düşünürük ki, biz bilirik ki, mən məsəl üçün gedib özümü 4-dən aşağı atsam, mən ölərəm. Mən yaşamaram, mən özümü atmıram, düzdürmü? Doğru. Amma nədənsə biz kiməsə pislik eləmək, kimis haqqına girmək, kiməsə yalan danışmaq, kiməsə variant gəlmək, biz bunları eləyirik və deyirik ki, amma neynədim ki, məsəl üçün. Amma sən onları eləməsən, sənin ruhun bu dünyaya şəfalanmaq üçün gəlib. Sənin ruhunun burada bir missiyası var. O da nə? Bir tək Allaha itaət eləmək. Qutardı, getdi. Bəli, sən gözəl ana ola bilərsən, gözəl həyat yoldaşı ola bilərsən, gözəl iş xanımı ola bilərsən və s. Yəni sən o sənin ayrı missiyandır. Sənin buradakı missiyan bu xaosun içində Allaha təslim olmaqdır. Ki Allaha təslim olmayan insanların beyninə siz fikir vermirsiniz ya yox. Əvvəl biz sosial şəbəkələrdə hər hansı bir poisk axtarış verəndə, daha sonra o poiska uyğun müəyyən bir elə bil eyni tipli reklamlar çıxır qarşımıza. İndi nədir vəziyyət? Söz deyirsən, mən sizlə evdə danışıram. Kəmal xanım, fikirləşəndə də gəlir. Fikirləşəndə də biz keçən dəfə restoran axtarırdıq. Mən oturub sadəcə restoran haqqında axtararıq, taparıq. Girmişəm sosial şəbəkəyə və mənim qarşıma müəyyən bir restoranlar çıxmağa başlayıb. Deməli nə? Demək ki, biz müəyyən bir güclər tərəfindən idarə olunuruq. Çox dəyərli izləyicilərimiz, mən sizə çox təşəkkür edirəm izlədiyiniz üçün, kommentlər bildirdiyiniz üçün, kanalımıza abunə olduğunuz üçün. Amma biz aylıq statistikalara baxırıq. Aylıq statistikalarla heç də bizim rəqəmlərimiz düzgün gəlmir. Baxırıq ki, izləyici sayı, izləmələrimiz real daha çoxdur, amma izləyici sayında isə rəqəmlərimiz artmır. Rəqəmlərimizin artması isə birbaşa bizim gələn qonaqlarımıza, əməkdaşlarımızın çalışmasına, bizim özümüzün fəaliyyətimizin davam etməsinə təsir göstərəcək. Bu sizin üçün çox sadəcə bir düymə basması ola bilər, amma bizim üçünsə böyük bir əhəmiyyət kəsb edir. Hər birinizdən çox xahiş edirəm. Bizə dəstək olmaq üçün mütləq şəkildə kanalımıza abunə olun. Kommentlərinizi həmişəki kimi əsirgəməyin və bu yolda bizi tək qoymayın. Təşəkkür edirəm sizə.
Mən heyrət içindəyəm Kəmal xanım. Siz dediniz bayında mən deyirəm sizə. Bir restoran var, mən ora çoxdan getmişdim. Heç adı da yadımda deyildi. Sadəcə görünüşü yadımdaydı. O da içərisinin görünüşü, çölü də yox. Siz inanmazsınız. Bax onu fikirləşdim gecə ilə. Səhərsi mənim qarşıma çıxdı. Yəni mən heç onu dilimə də gətirmədim. Mənə maraqlıdır. Onda telefon bizim hansı hissimizi idarə edir? Dünyanı müəyyən güclər idarə etdiyini hər kəs bilir artıq. Yəni bu sir deyil. Yəni Allah bu dünyanı möhtəşəm yaradıb. İnsanları möhtəşəm yaradıb. Amma insanlar bu möhtəşəmlikdən elə bir xaos yaradıblar ki, bir-birinə bomba atmaq, uşaqları qırmaq. Yəni o insanlar düşünürlər ki, o dünyada çox rahatmı yaşayacaqlar? Yox. İnsan ölümsüzlük hal-hazırda axtarır. Yəni axtarışında da amma tapa bilməyəcəklər əlbəttə ki, bu mümkün deyil. Və baxın, hal-hazırda insanlar dünyaya, Allaha inanan insanlar lazım deyil. Çünki bir şəxs əgər Allaha inanırsa, o toxunulmazdır. Necə yəni? Necə yəni toxunulmazdır? Yəni mən sabah burdan çıxım, mənim başıma bir iş də gəlsə, bu Allah tərəfindən olunacaq. Deməli vaxtı idi, zamanı idi və o məni burdan aparmalı idi. Və yaxud da xəstəxanaya düşür. Fərqi yoxdur, nə olursa olsun. O onun tərəfdən gəlir. Çünki mən bir tək ona inanıram və bir tək ona ibadət eləyirəm. Qutardı getdi. Amma insanların çoxu Allahdan uzaqdır axı. Allahdan uzaq olduğu üçün titrəşimi zəifdir. Titrəşimi zəif olduğu üçün onun beyninə müəyyən bir düşüncələr salmaq lazım. Çox asandır. Məsəl üçün, imanı zəif olan bir insana sən getdinən ki, yəni bunlar hamısı boş şeylərdir. Yəni dua falan boş şeylərdir. Sən ona nə? Belə bir deyim var ki, dua əgər çıxış yolu olsaydı, o zaman bütün insanlar o çıxış yoluna doğru gedərdi. Biz sizinlə artıq 2 ildir mən gəlirəm bu verilişə və mən hər zaman dediyim bir söz var. Dua sənin xilaskarındır, düzdürmü? Mən görürəm ki, bizə minlərlə insan yazır, heç kim dua oxumurdu. Çox az. Məsəl üçün 10 min nəfərdən 2-3 nəfər sadəcə özünü duaya verir. Amma o qalan insanlar deyir ki, orada onsuz da fayda yoxdur ki, onsuz da məni eşitmir ki, onsuz da məni görmür ki, onsuz da mənim xilasım onda deyil, qismətdir, budur, filandır. 1000 dənə bəhanə gətirir. Niyə? Çünki beyin artıq başqa bir şeylə idarə olunur. Telefonu açırsan, orada artıq müəyyən bir siqnallar sənə toxunuş eləyir. Gedirsən ətrafdakı, siz hal-hazırda çıxaq çölə, biz duraq deyək bir publikaya, məsəl üçün bulvarda bir konferensiya eləyək pulsuz və deyək ki, gəlin burada hamımız bir İxlas surəsini oxuyaq və başlayaq dua eləməyə. Hamısı deyəcək, işimin gücüm yoxdur mən. İxlasla problem çözülsəydi, onda mən elə burada nə gəzirdim ki? Mənim filan bu qədər borcum var, qoy o borc düzəlsin. O problemim var, qoy o düzəlsin. Düzdürmü? Doğru. Allah bizə qismət yazıb. Çox gözəl də qismət yazıb. Yəni heç kəs düşünməsin ki, onun qisməti filan kəsindən pisdir. Xeyr. Sənə bir deyir ki, burada alma var. Məsəl üçün, burada gözəl bir qəşəng qırmızı bir alma var. Sən ora necə gedəcəksən? Sənin orada yolun necədir? Sən ona düzgün yolla mı gedəcəksən? Haqq, ədalət yolla mı gedəcəksən? Yoxsa variantlarla mı gedəcəksən? Sənin desə sən durduğun yerdə də o sənə gələ bilər. Yoxsa hərəkətin olmalıdır. İstəyin olmalıdır. Hərəkət olmalıdır. Hərəkət olmalıdır, istək olmalıdır. Nəsə eləməlisən. Bəzən insan oturur və duruq yerdə başına var-dövlət tökülür. Bəli. O onun artıq keçmiş həyatlardan yaşamalı idi, buradan dərs çıxartmalı idi. Nəyəsə görə bu qazanıb bunu, bu olub, bəli. Amma çoxumuzda bu baş vermədiyinə görə demək ki, biz buradan bir hərəkət eləməliyik. Amma bu hərəkət, baxın, insan deyir ki, mən dua elədim, daha da pis oldum. Düzdürmü? Çox da gəlirsizdir. Bəli. Dua elədik, daha da pis olduq. Niyə bəs belə pis oldu? Axı mənim orada almam var, mən ona gəlib çatmalıyam. Sən dua eləyirsən və alma da Allah tərəfindən sənə verilib deyənə o yüksək frekansda. Sən ona layiq olmalısan. Sən əgər gedirsən pis-pis işlərlə məşğul olursansa, sən əgər özünü tanımırsansa, sən əgər ruhunun gəlişməsi üçün bir dəfə belə Ayətül Kürsü, Fatihə olsun, nəsə olsun, Quranı açıb oxumamısan, sən kimsən, nəsən, ümumiyyətlə heç nə araşdırmamısan, birinə bir içim su verməmisən, yəni tam heç bir gözlənti olmadan bunu etməmisənsə, o almaya sən tez bir yolla gedib çatsan, o alma sənin cəzan olar, zəhərin olar. Baxın, biz bəzən Allahla dirəşirik. Bunu ver də mənə, niyə vermirsən? Ver də, ver, vermirsən, verir.
onu cəza kimi verir bizə. Fikir vermisiniz? Çox istəyirsən Doğru. və deyirsən ki, dəhşət çox istədim. Verdi, amma mən Çökdü. o 1 qram belə xeyrin görmədim. Niyə? Çünki sən ancaq istəyirsən. Sən nə təşəkkür eləyirsən? Sən Allaha ancaq istəmək üçün müraciət eləyirsən. Sən Allahın varlığına belə də bir təhər inanırsan, bir təhər inanmırsan. Tərəddüd edirsən elə. Əzbərdən o duaları deyirsən, hə, görüm də nə vaxt eləyəcək. Sanki bir növ mənə öz gücünü göstər kimi ona deyirsən. O da sənə öz gücünü göstərir. Göstərəcək də. Və sən onun sonra altından çıxa bilmirsən, qalırsan belə deyirsən ki, yəni mənə lazım idi bu. Yox. Bəzən bizim duamız niyə gec qəbul olur? Sualını cavablandırmaq istəyirəm. Bizim dualarımız bəzən biz hazır deyilik ki, o etdiyimiz dua nədirsə bizə cəza kimi verilməsin deyənə o bizə gec verilir. Çünki biz qalxmalıyıq. Və yaxud da o daha da gözəlləşib, möhtəşəm bir şəkildə bizə verilir. Heç gözləmədiyimiz bir halda və yaxud da bir müddətdən sonra bizim övladlarımıza, yaxınlarımıza verilir və yaxud da hər hansı bir neqativdən o qorunaraq bizə təqdim olunur. Amma biz hər şeyi bilmirik. İnsanlar düşünürlər ki, onlar hər şeyi bilirlər. Bu ego indi hal-hazırda və mən indi bir çox bəzi koçlarda görürəm bunu. Bəzi psixoloqlarda da eşidirəm, bəzi həkimlərdə də eşidirəm. Biz belə, biz belə yaratdıq. Mən elədim, mən düzəltdim, mən sağaltdım, hamı da. Mən elədim, mən istəməsəydim, mən elə eləməzdim falan. Mən İstəyirəm deyəm, sən kimsən? Yəni, məni hal-hazırda danışdıran, bu informasiyanı sizlərə verən Allahın icazəsidir. Qutardı, getdi. Bizi eşitmək istəyən insanlar bizi Allahın icazəsi ilə qulaq asırlar. Kimə ki icazə yoxdur, ona qulaq asmırlar. Yəni o gəlib heç bizim bu verilişi heç görmür, qabağına da çıxmır. Bəli, bəli. Baxın, mən hər zaman deyirəm, elə insan var ki, bu həyata gəlib, bu həyat onun üçün zindandır. Fikir vermirsiniz elə insanlar. Zülmdən heç çıxa bilmirlər. Zülmdən çıxa bilmirlər. Eyni zamanda da sən onlara heç nə sübut eləyə bilmirsən. Sən deyə bilmirsən ki, ay insan, kimsə sənin probleminə görə günahkarlıq daşımır. Sən bunu bir təhər çöz. Sən ora bağlan, yaradana bağlan. O çözüləcək. Egosuna yenilə bilmir. Ssenariləri hazır deyə sanki Kəmal xanım nə deyirsənsə, bütün ssenarini yazıb, ssenaridə heç bir qüsur yoxdur. Bəli. Heç kəs necə deyim, heç bir yaxşılıq eləməyib. Hər şey, hər kəs onun üçün pislik eləyibdi. Bəli. Yəni o ssenaridə bir yaxşıyan yığısını tapa bilmirsən ki, deyəsən, ay balam, bəlkə sənin burada kimsə yaxşılıq eləyib. Və o cür insanlar Allaha bağlantı eləsələr, yəni bilirsiniz necədir? İnsan 15 dəqiqə günə dua eləməklə oradan xilas ola bilmirsən. Olmur. Yəni bunlar hamısı boş cəfəngiyatdır falandır. 1000 dənə praktika elə. Sənin içində inam yoxdursa, sən o uçurumdan çıxa bilməyəcəksən. Yəni hətta dua da elib inamı olmasa belə, İnam olmur, sonra yaranır. Duaya yaranır. Bax deyirlər ki, duanın şərtləri odur ki, insan tam şəkildə sən inanmalısan ki, bu həyata keçəcək. Yaxşı, insan hal-hazırda pis vəziyyətdədir, uçurumdadır. Yəni başına gəlməyən qalmayıb. Burada hansı inamdan söhbət gedir? Onu səbr oradan çıxardacaq. Səbirli şəkildə bir insan əgər günə ən azı 2-3 saat, 40 gün özünüzə vaxt ayırın və hər gün 2-3 saat, mən 8 saat oxuyuram. Axşam saat 7-dən uşaqları yatızdırıram, səhər saat 4-ə qədər hər gün mən o dualarımı oxuyuram. Mən Aydan xanım 3 gün dua oxumayım, mənə artıq vəsvəsə gəlir. Mən artıq kiminsə dalıyca danışmaq istəyirəm. Mən artıq kiminsə nəsə demək istəyirəm. Mən artıq aqressiyalı yaşamaq istəyirəm. Çünki insanıq elə bir xaosda yaşayırsan ki, elə bir dünyada yaşayırsan ki, bura cənnət deyil. Unudun buranı. Sən öz həyatını cənnət eləyəcəksən. Yəni sənə bura cənnət üçün verilməyib ki, ged orada kef elə, həyatını yaşa. Sənə bura verilib ki, ged o xaosun içində gəməni tap, mən oranı sənə cənnət eləyəcəm. Amma bu cənnəti burada verəcək. Yox. Yox. Yəni sən burada O həm hədiyyə. cənnəti, həm cəhənnəmi yaşaya bilərsən. Bəli, o heç.
bir ana övladını itiribsə, o bura necə cənnət ola bilər? O cəhənnəmdir artıq. O sonsuza qədər cəhənnəmdir. Amma övladı itirən analara mən demək istəyirəm ki, mən hər zaman bu mövzuya toxunuram, bilirəm. Əslində hə. Bəli, hər zaman bu mənim biraz yaralı yerimdir bir növ. Mən hər zaman deyirəm ki, sizin o övladınızla bax ki var, yəni bəli. Çünki o övlad bizim bətnimizdə yetişir. Orda insan olaraq formalaşır və biz onu bir gün içində itirə bilmərik. Əgər siz övladınızı itirmisiniz, bilin ki, siz ömrü onunla artıq bağlısınız. O getsə reinkarnasiya, getməsə, hansı boyutlara getsə, boyutun dəyişsə, başqa bir nə bilim, günəş sisteminə getsə, yəni bəzi şeylər var da. Yəni bilin ki, o ömür boyu sizdə olacaq. Sizin yuxunuza da girəcək və yaxud da sizə heyvanlar vasitəsilə bir işarələr gələcək. Pişikləri görürsüz? Pişiklər bir də görürsüz yox yerdən harasa baxırlar. Hər hansı cırmaqlayırlar. Çünki pişiklərdə pərdə yoxdur. Hətta oplanırlar kəmərə. Oplanırlar, əl vurmaq, tutmaq istəyirlər. Çünki o varlığı görür. Çünki o ruhu görür. Çünki o başa düşür. Yəni pişik kimi başa düşür də, əlbəttə ki, onlarda pərdə yoxdur. Pərdə götürülüb. Baxın Kəmalə xanım, deyirsiniz ki, Allah göndərib deyib get o xaosun içində məni tap və mənə gəl. Onu tapıb ona gəlməyimiz üçün nə mane olur? Baxın, yenə də deyirəm, Allah bizi mükəmməl yaradıb. Bu sözsüz. Yəni bizim düşüncələrimiz, bizim bədən quruluşumuz, siz bizim heç orqanlarımızla, siz öz orqanlarınızla maraqlanmısınız ümumiyyətlə. Ürək necə işləyir, arteriya necə işləyir, böyrək necə işləyir. Yəni bu kiçik bir kainatdır. Beyin belə hələ də, yəni 80-90% heç tam bəlli olmayıb ki, bu nədir, nə olan bir şey, nələr yaradır. Və o cür müqəddəs bir bədəni bizə verib, biz onunla necə gəldi rəftar eləyirik. Allah bizi mükəmməl yaradıb. Amma bizə azad iradə verib. Deyib, get adam ol. Amma biz adam olmuruq. Biz gedirik, kiçik şeylərlə məşğuluq. Böyük düşünmək lazımdır. Mən, Allah məni bura göndəribsə, bəlkə mən kimisə xilaskarıyam. Bəlkə mən kiməsə kömək eləməliyəm. Kömək eləyin, yardım eləyin, dualarınızı eləyin. İslam dininə məxsussunuzsa, İslam dinində çox gözəl dualarımız var. Niyə oxumursunuz? Oxuyun. Ramazan ayıdır hal-hazırda. Ramazan ayı sadəcə imsak və iftardan aid deyil, düz ibarət deyil. Doğru. Ramazan ayı Quran ayıdır. Sən bütün günü oturub əlində zikr olaraq, təsbihlə otur, dualar elə, Allahdan istiğfar elə. Yəni etdiyin hər bir günaha görə Allahdan tövbə istə ki, o səni oradan xilas eləsin. Allah üçün sənin bəzən deyirlər lak sürtdüm, eləməyim. Gözümdə makiyaj var. Gözümdə makiyaj var. Bəzən kimsə dəstəmazı çatdırdı, çatdırmadı. Sizin buranız təmiz olmalıdır. Mən demirəm ha, etməyin, eləyin. Amma ona takılıb da mən onları etmədim deyənə mən gəlib duamı etmirəm deməyin. Bunlar hamısı sonranın işləridir. Yəni var ki, nə olursan ol, kim olursan ol, gəl. Bəli. Çağırır əslində. Hər zaman çağırır. Hər zaman. Bax içinizdəki o boşluq hissi var ha. Bax o Allahın əslində çağırışıdır. Ki gəl də bu kainatı sonsuz günəş sistemi var. Sonsuz. Yəni bizimki sadəcə biz bilirik ki, burada Mars var, Merkuriy var, nə bilim Yupiter var və s. Onlar bizim astrologiyada bizə təsir eləyir, düzdürmü? Biz bilirik ki, astrologiyada Saturn bizə daha çox mənfi təsir eləyən bir planetdir. Bunu hər kəs bilir artıq. Mən astroloq olmasam da bilirəm. Düşünün ki, sənin əgər taleyində, məsəl üçün, həyat taleyində yazılıb ki, bu il sənin bürcü və Saturn mənfi təsir eləyəcək, amma sən gecə-gündüz dua eləsən, bir müddət, mən demirəm sonsuza qədər, dua eləsən, o Saturnun sən yaxşı tərəfini görəcəksən. O planet belə sənə belə gülümsəyəcək, müsbət təsir eləyəcək. Bilirsiniz, hər şeyin çarəsi duadadır. Soruşsaz ki, nəyin çarəsi duada deyil, deyəcəm hər şeyin. Amma bunu oxumaq üçün biraz səbr lazımdır. Biraz insan oturur oxumağa və başlayır beynində düşüncələr gəlir. Nə gəlir? Vəsvəsə gəlir. Nə gəlir? Alt enerjilər gəlir. Nə gəlir? Bəs filan yerdə uşaqlar öldü, filan yerdə müharibədir. Filan kəsin uşağı məsəl üçün xərçəng oldu, rəhmətə getdi. Başlayırsan, nə edirsən? Qopursan. Niyə? Nəsə deyim. Hal-hazırda yer kürəsində bu baş verən bütün hadisələr bizi insanları Allahsızlığa aparır. Hal-hazırda çox insan Allaha inanmır.
Valla inanmır. Doğru. Deyir mən nəyə görə inanmalıyam ki? Hanı o Allahın? Gəlsin bunu çözsün də, düzdürmü? Və o qədər çətin bir dövrdür ki, o pislik düzdür, bunlar hamısı düzələcək. Yəni Allah icazə verdikcə ki, görüm oradan kimlər mənə gəlib tapacaq. Mən uzaqda deyiləm deyir. Deyir mən sənin şax damarından yaxınam. Sən niyə məni orada axtarırsan, göylərdə axtarırsan? Gəl bütün bu xaosun içində hər şeyi qoy kənara. Dinlə sən bildiyin məsləhətdir. Bizə azad iradə verib. Baxın, Aytan xanım, sizin bir çox proyeksiyanız hal-hazırda yer kürəsində var, kvant sahəsində var. Mənim uğursuz Kəmalə obrazım, mənim uğurlu Kəmalə obrazım, mənim 5 uşaqlı Kəmalə obrazım, mənim nə bilim dünya stadionunda çıxış eləyən və duaları təbliğ eləyən bir Kəmalə obrazım hər yerdə yaranıb. Sadəcə mən hansına doğru necə gedirəmsə, o məndən asılıdır. Mən onu yaradıram. O var artıq orada. Mən onu yaradıram və düşünməyin ki, hər şey bolluq bərəkətə bağlıdır. Hər şey ona bağlı deyil. Yox. İnsanlar düşünürlər ki, bəzən suallar verir ki, sənin pulun var. Deyirəm, Oxudun da nə oldu? Deyirəm, pul bəli lazımdır. Yəni 3 uşaq var evdə. Mən bilirəm necə pul lazımdır. Çox gözəl bilirəm. Amma pul bizi ölümdən istəmirik ölək. Ölmək də nədir? Allaha təslim olmaq. Allahla bütün olmaqdır, düzdürmü? Bax sizin 1 milyard dollarınız olsa, siz ölmək istəyirsiniz? 1 milyon dollarım olsa ölmək istəyirəm. Mən istəmirəm. İstəmirəm, yaşamaq istəyirəm. Mən yaşamaq istəyirəm. Deyirəm 1 milyardım var. Pul da yaşayım da. Yəni niyə ölümüm mən? Niyə ölməliyəm ki, düzdürmü? Amma az qazancın olanda demirəm, amma bu kasıb psixologiyası deyil, qətiyyən, əsla. Siz bir dənə milyarder insan göstərin mənə ki, desin ki, Allah var və mən ona gecə-gündüz dua eləyirəm. Hər şey yaradan Allahdır. Bu milyardı mənə verən Allahdır. Var elə, bilmirəm. Əslində mən girir orada yenə. Orada deyir ki, mən qalxdım, mən onu elədim. Çox az təvəzzükar görərsən orada sən. Çox az görərsən, amma orada təvəzzükar deməyim, çox üzr istəyirəm. Buna bizim İradə xanım yaxşıdır. Çox az qudurmuş görərsən orada. Çünki bu qudurğanlıqdan gəlir əslində, qudurmuşluqdan gəlir. İnsan bu həyatda 2 güc var da, düzdürmü? Bir mənfidir, bir müsbətdir, mən hər zaman deyirəm. Və Allah müsbət gücdür, möhtəşəm bir gücdür, amma eyni zamanda da mənfi də var. Əslində o mənfinin o qədər gücü olmasa da biz onu çox şişirtmişik. Və çox insan deyir ki, filankəsin içinə şeytan girdi, filankəsi şeytan idarə edir və s. Şeytanlar da, cinlər də, onsuz da bizim aramızda var. Hal-hazırda burada da var. Məsələn, sizin yanınızda, mənim yanımda da var. Amma mənim icazəm olmadan onlar mənim beynimdən informasiya ala bilməzlər. Mənim beynimi idarə edə bilməzlər. O kiçik cinlərdir. Yəni xırda-xuruş, ortada gəzənlər. Var güclü şeytanlar, var güclü cinlər. Onların xüsusi adları var. Mən burada istifadə eləmək istəmirəm. Onlar aciz, zəif, onun bunun haqqına girənlərə işləri yoxdur. Onlar özünə dəyər verən, hətta Allah sevgisi olan insanları belə tətikləyə bilirlər. Onun beyninə elə bir vəsvəsə sala bilir ki, o insan Allahı buraxır, gedir ona itaət eləyir. Çünki bilirsiniz necədir? Şeytanın verdiyi, mənfi gücün verdiyi şöhrətpərəstlik, var dövlət, tanınmışlıq onu sənə qurban olduğum belə tez bir zamanda və asanlıqla verməyəcək. Çünki şeytanın verdiyi sənə müvəqqətidir. Və sən onu gec-tez onun cəzasını çəkəcəksən. Amma Allahın sənə verdiyin heç bir şeyin sən cəzasını çəkməyəcəksən. Yetər ki, səbr elə. Yetər ki, gözlə. Yetər ki, o sevgini içində öldürmə. Siz deyə bilərsiniz ki, məni filankəs satdı, filankəs aldatdı. Ay Kəmalə xanım, bəs mən necə insanlara inanım? Məsələ də budur. Bütün bu xaosun içində bir tək o mərhəmətli və sevgili içində öldürməyənə qədər sən deməli insan olaraq qalırsan. İnsan olmaqdan çəkinməyin. İnsan olun. Birinci insan olun. Daha sonra artıq bax, dua eləyə bilmirsən. Çoxunuz bilirəm ki, uşaqlıdır, ailə var, filan var. Məişət hal-hazırda həyatda elədir ki, yəni yaşamaq üçün işləməlisən falan. İnsan 8 saat hər kəs oturub dua eləyə bilməz. Otur səhəri təşəkkürlə aç. Bunu çox adam deyir, düzdürmü? Minnətdar ol. Amma bunun hansı bir frekansa belə deyim, bu sözün sahib olduğunu heç kim izah eləmir. Sən Allaha bir dəfə də ondan heç nə istəməyin də.
Bir dəfə də əlimizi açaq, ondan heç nə istəməyək. Sadəcə var olduğumuz hər bir şey üçün təşəkkür eləyək. Mənim əlim var, qolum var. Çox sadə. Saçım var, nəfəs alıram, həyətə çıxa bilirəm. Mən bura gələ bilirəm, nəsə veriliş danışa bilirik. Olduğu vəziyyətin fərqinə varsa əslində, o zaten dərhal şükranlığa mənə elə gəlir keçməlidir. Keçmirlər də. Keçmirlər. Yəni sən bir gün bir yaxşı müsahibəyə qulaq asmışdım Kəmalə xanım. Deyir ki, yataq xəstəsi idi. Aparıcından soruşur ki, sən nə üçün darıxmısan? Mən düşündüm ki, gəzmək deyəcək. O dedi ki, mən küləyin üzümə vurması üçün darıxmışam. Yağışın altında yağışın üzümə düşməsi üçün darıxmışam. Mən soyuqdan əsə-əsə gəzmək üçün darıxmışam. Siz baxın, biz yağış yağan kimi çətiri açırıq. Mən açmıram, mən. Mən də açmıram, Yağışda gəzirəm, hə. Amma soyuqdan bürünürəm. Amma küləyin üzümüzə vurması üçün siz təsəvvür, bizim dəyərsiz bildiklərimiz bir başqasının bütöv bir həyatıdır. Bəli. Biz axı olduğumuz vəziyyətin fərqinə vardıqda biz zaten şükranlığa keçməliyik. Ya bizim başqa yolumuz yoxdur. Hər şey yaxşı olsaydı, o şükranlıq hissi də olmazdı. Onsuz da. Biz hansısa pisi görürük və deyirik, ay Allah nə yaxşı, məndə yoxdur və ondan bitir. O insanlar onun davamını gətirmir. Qalır. Orada qaldı. Baxın, şikayətlər gəlir, deyir, Kəmal xanım, yoldaşım pisdir, nəm oğlum pisdir, falan da, o pisdir, bu pisdir, qaynana, qaynata, Azərbaycan mentaliteti, yəni bir ton problemi var. Ailə məişət problemləri var. Deyirəm, dua eləyirsən. Bilirəm ki, deyəcək ki, yenə başladı da, başqa deyir, nə eləyə bilərəm, tez olsun. Deyirəm, başqa heç nə yoxdur. Vallahi yoxdur. Sehir axtarırlar. Sehir duadadır. Baxın, insan bir sir deyim sizə. Mən 17 yaşımdan dua eləyirəm. Yəni mən universitet yoldaşlarım hal-hazırda mənim videolarıma baxandan sonra mənə tapıblar. Deyirlər Kəmalə, yadımızdadır, arxa partada otururdun, həmişə dua eləyirdin. Məndə var, mən həmişə dua eləmişəm, həmişə. Amma onun həyata keçməsi son 4-5 ildə başladı olmağa. Niyə? Çünki mən başladım fərqinə olaraq dua eləməyə. Duanın da, baxın, insan əgər yol gedə-gedə necə gəldi oxuyursunuzsa, bir dənə oxuyum, canım qutarsın. Bir dənə buna da bir qaliçka qoyum ki, bu da oldu, mən onu oxudum, bitirdim. Yox, sən o duanın, məsəl üçün istiğfar deyirsiniz, düzdür, bəsmələ deyirsiniz, Bismillahirrahmanirrahim deyirsən. Sən o hər hərfin gücün hiss eləməlisən ki, sən hal-hazırda nə deyirsən, kimə müraciət eləyirsən. Bax, onu da etmək üçün insanın burası təmizlənməlidir. İnsan bu filankəs günahkardır, filankəs pisdir deməklə ürəyi çirkləndirir, beyni çirkləndirir, bədəni çirkləndirir. Bu cür gözəl duanın içində qarğış eləyirlər. Yəni duanı eləyir ki, filankəsin işi belə gətirsin. Görün, mənfiyə oxunan duaya baxın da sizdə. Sən necə deyə bilərsən? Yox, deyə bilmərsən. Sən, məsəl üçün, İxlas surəsi var, Fatihə surəsi var, ayət, hamımızın bildiyi surələrdir, düzdür? Onların hər zaman müəyyən bir sayıları var. Yəni, kim nə qədər oxuya bilirsə, kim nə qədər oxuya bilirsiniz. Heç kim məndən inciməsin. Mən deyəndə ki, məsəl üçün, filan qədər get Ayətül Kürsü oxu. Bilirsiniz nələr gəlir? Gəlir bəhanələr. Kəmal xanım, mən çatdırmadım. Olar ki, başqa bir şey. Yox, olmadı, evə adam gəldi, filan gəldi. İnsan istəsə, elə vaxt olurdu ki, hər zaman mən danışmışam. Mənim oğlum xəstə idi. Oğluma diaqnoz qoyublar. Yoldaşımla burada problemdir. Ana-atamla burada problemdir. Gəlirdim, ağlayırdım, yenə göz yaşımı silib gedib o duanı oxuyurdum. Belə eləməyənə qədər siz xilas olmayacaqsınız. Baxın, ruhunuzu xilas eləyin. Mən sizə deyirəm ki, bu xaosun içində, bu dəhşətin içində görün nə qədər çirkli bir həyatda yaşayırıq. Düzdürmü? Hər kəs bir işlə məşğuldur. Bax, oğlunuz narkotik istifadə eləyir. Qurtara bilmirsiniz. Hər zaman demişəm, oturun, bax, əlivə götür o duanı. Ramazan ayıdır, götür Quranı aç. Hansı dua oldu, otur, oxu. Amma ürəklə oxu. Sən bil kimi oxuyursan.
insanlar Allahın möhtəşəmliyini başa düşmürlər deyən. Əlbəttə ki, bunu heç bir mənim beynim heç onu algılamır. Orada kimdir, nədir və nə idarə eləyir. Amma mən bəzən əvvəl düşünürdüm ki, deyirdim ay Allah, yer kürəsində 8 milyard insan var. Hər birimiz dua eləsək, görəsən o kimə baxacaq, kimə çatdıracaq. lazımsız dualardır. Amma Allah sənə bu burdadır, içindədir. Sən onun nurundan yaranmısan. Sən o nura dua eləyirsən. Sən zaten osan. O da səndir. Bəli. Nəsimi demişkən, Bəli. sən günəşin bir zərrəsisən. Bəli. Və sən elə günəşin özüsən. Bəli, özüsən. Nəsimi də Bəli. bunu deyir. Belə bir sual verim. Bəzən olur, illərlə oxuduğun dua qəbul olmur. Bəzən heç dilinə belə gətirmədiyin, sadəcə Bəli. ürəyindən keçirtdiyin bir hissin, sözün anında qəbul olur. Çünki o sənin əsl duandır, ona görə. Sən o biri duanı nə üçünsə eləyirdin, kiməsə görə eləyirdin. Mən əvvəl Allahdan nəsə istəyəndə mən deyirdim, mənə maşın ver, ev ver. Ayda falan kəsin evi var, məndə də olsun. Cahillikdə 18-20 yaşında adam nə düşünər? Mən onu ürəkdən istəmirdim. Mən əsl nə istədiyimi bilmirdim. Dua etmək üçün və onun düzgün şəkildə qəbul olması üçün siz birinci bilməlisiniz ki, mən nə istəyirəm? Mən onun mu arzusunu istəyirəm? Və yaxud da öz arzumu istəyirəm. Səni məsəl üçün döyən, söyən yoldaşın var, təhqir eləyir hər gün. Sən üzr istəyirəm. Yəni adam yerinə qoymur bir növ. Amma sən dua eləyirsən ki, Allah onu iş yolunu bağlasın. İş yolu bağlasa daha da sənə gəlib betər olacaq. Görsən ki, o bağlanmır, daha fərqli bir şey olur. Amma sən dua elə ki, biz bir insanın bu yaxınlarda bir sözü var idi. Biz nə ilə xoşbəxt olacağımızı bilmirik. Onu Allah bilir. Doğru. Mən 5 uşaqla mı xoşbəxt olacağam? 3 uşaqla mı xoşbəxt olacağam? Mən bu psixologiyada mı xoşbəxt olacağam və yaxud da mən gedib mühasib olacağam, xoşbəxt olacağam? Mən bilmirəm. Mən kimsə mənə deyib ki, məsəl üçün, mən riyaziyyatı bitirmişəm və kimsə mənə deyib ki, sən riyaziyyatçı olacaqsan və mən oturum gecə gündüz dua eləyim ki, Allah mənə qurban yaxşı bir dünyanın ən yaxşı riyaziyyatçısı elə. Axı o mənlik deyil, o mənə xoşbəxt eləməyəcək. Mən Bakı dövləti bitirdim, xoşbəxt oldummu? Yox. Yəni 1 qram belə yox. Amma məni bu iş xoşbəxt elədi. Allahdan səni nə xoşbəxt eləyəcəyi dinən. Demə, bunu ver, bunu ver, bunu ver. Bəli, bəzi alimlər deyir ki, Allahdan bu ruçkanı belə istəyə bilərsən. Yəni bu ruçkanın belə, məsələn, ağ rəngdə olsun, yaşıl yazılarla olsun, onu belə dəqiqliklə ona deməlisən. Amma mən deyirəm ki, mən düşünürəm ki, bilmirəm, bəlkə mən səhvəm. Yəni məni düzəltsinlər. Mən düşünürəm ki, bəlkə bu ruçka mənim işimə bir yaramayacaq. Bəlkə mən məsələn artıq ona baxıram, görürəm mən bundan yaza bilməyəcəm. Mən bunu nə üçün istədim? Bu mənə lazım idi. Bu mənim artıq kütlə tərəfindən yeridilən yanlış bir inancdır. Mən ondan istəyirəm, qurban olduğum da mənə verdi. Çünki yaradan istədiyin hər bir şeyi sənə verir. Bunu mənə verdi. Mən bundan faydalana bilmirəm. Qalmışam belə, mən bunu neyniyim? Denən, mənə xeyirli nədirsə, hansı qələmdirsə, hansı indi biz minimum danışırıq da, dəftərdirsə, hansı həyatdırsa, neçə dənə övladdırsa, sən onu bilirsən, onu mənə ver. Və yaxud da verməyəcəksənsə, o istəyi mənim ürəyimə salma. Baxın, mən əkizlər indi, onu da deyim, əkizlər indi 1 yaş 5 aylıqdır. Allah saxlasın. Allah saxlasın. İkisi də danışmır. Yəni, oturub onlara baxıram. Deyirəm, qurban olduğum, nədir mənə göndərdiyin bu mesaj? Yəni ki, biri ilə çəkdim də mən bu 5-6 ildir, düzdürmü? Bunu səndən, bunları səndən yalvara istəmişəm. Onu da hiss elirdim ki, artıq bu məndən içimdən gəlir. Amma özümə dedim, yox, Kamal, nə edirsən? Lazım olar, düzdür, həkimə aparmışam, heç nələri yoxdur, sadəcə əkizdirlər deyənə gec danışırlar. Amma lazım olarsa, onlara da bir 5 il apararam loqoped psixoloqu. Düzdür, bəziləri mənə deyəcək ki, sözün enerjisi var, o sözü işlətmə falan. Xeyr. Siz xırdaçılığa getmək lazım deyil. O sözü işlətmə, bu sözü demə, o yerdə bunu demə, ay frekans qalxdı, ay frekans düşdü. Xeyr, sən duran Allaha bağlı olmalıdır. Bu deyirəm, bunu mənə vermisən, sağ ol. Danışmırlar, lap yaxşı. Lazım olar, əlimizin altındadır. Loqoped də var, psixoloq da var. 5 ilimi də mən onları həsr eləyirəm. Tək onlar canları sağ olsun. Qalan hamısı boş şeylərdir. Yəni əslində bu təslimiyyətdir. Mən təslimiyyət deyirəm buna. Bilmirəm nədir. Vermisən, minnətdaram. Belədir,
Minnətdaram. Belə eləyək, minnətdaram. Yəni əslində bu təslimiyyətin özüdür. Mən atamı, anamı dəyişə bilmirəm. Gündə biri məni danışdırmır. Yəni Allah onların can sağlığı versin. Yəni qıraqdan baxan deyər ki, bunun ideal bir həyatı var. İnanın ki, yox, qətiyyən. Yəni atam da, anam da gündə biri mənə trip atır. Bizdə də yoxdur. Yəni gündə İdeal biri mənə deyillər. trip atır. Dəyişə bilirəm onları, dəyişə bilmirəm. Allah onlara uzun ömür versin. Onlar dəyişmək istəmirlər. İndi də istəmirlər, istəyirlər. Mən onların ruhuna da bir ton dua oxumuşam, budur. Yəni dəyişmirlər. Allah onların canı sağ eləsin. Deməli, onlar hər məni sirkələyəndə mən nəsə yeni bir şey eləyirəm. Hər məni tərpədəndə, çünki onlar mənim studentlarımdır. Mən onları bir ali varlıq kimi baxıram. Hər məni nəsə eləyir. Ona görə baxın, həyatınızda bütün mənfi insanları, yəni sizə neqativ ötürən insanları yox eləməyə çalışmayın. İdeal həyatda siz darıxarsınız. Sən axı nədənsə dərs almalısan axı, düzdürmü? Bax indi məsəl üçün ailə həyatı normaldır, uşaqlar normaldır. Ya indi ata-ana çıxıb ha. Bu bir müddətlidir əslində. Bu bir müddətdir. Bunlar gedir sonra başqası gələcək. Uşaqlar çıxacaq. Doğru. Uşaqlar gedəcəklər, yoldaş bir nəsə bir eləyəcək. Sən həyatın bu sənin üçün gəlib də. Yəni sən dərsini alırsan. Axı sən dərs oxuyanda eyni vərəqi oxuya bilməzsən. Mən sıxılaram. Çevirməzsən də. Özdə mən hər şeydən tez bezən insanam, mən səbirsiz insanam. Mənim atam, anam çox ideal olsa, yəni mənə qarşı qızım desələr, nə bilim, qardaşım, bacı, qurban olaram, yoldaşım mənə desə, uşaqlarım mən deyirəm, mən belə insanam. Ona görə də mən belə olduğuma görə mənə həyat hər tərəfli bəzən sıxır. Çünki mən sıxılmalı bir ruham. Mən o sıxılmasam, mən qabağa gedən deyiləm. O da məni qabağa aparır. Ondan da həzz alın. Ancaq pozitivdən həzz almayın. Neqativdir. Qaynana ilə yola getmirsiniz. Evdədir, bir evdədir. Sənə şiddət göstərir. Biraz pis səslənə bilər, biraz mənfi səslənə bilər. Amma gör o sənə nə öyrədir. Bax o öyrətdiyini tutanda sən başa düşürsən, o sənin inkişaf etdiyin bir yerdir. Artıq ondan bir növ rahatlayacaqsan, rahat olacaqsan. Deyəcəksən ki, bu da mənə lazımdır. Yəni bunu taleyiniz kimi qəbul eləyib, orada qalmayın. Bəli. Oldu? Əla. Pəs etmə. Pəs etmə, dayanma. Tutdun məsələni tapdın. Qaynana mənlə yola getmir. Tamam, düzəltmək üçün nələr eləməliyəm? Sən variantlar axtarmalısan. Aydan xanım, heç vaxt depressiyaya düşməyin. Depressiya insan özü tənbəllikdən yaradır. Eynən. Valla, mən depressiyadaydım, ağlayırsan, həyatın pis gündədir falandır. Sən bunu düzəltmək üçün nə etməlisən? Zəif olmayın. Ağlamayın. Ağlayırsınızsa heç kimə onu göstərməyin. Siz güclüsüz çünki. Sizin Allahınız var. Sizin arxanızda Allah var. Allahdan istə. Bütün insanlar belə səndən üz çevirsə, o səndən heç vaxt üz çevirməyəcək. Və bir tək oturmuşam mən burada və mən bilirəm ki, Aytan xanımla danışıram və mənim arxamda Allah var. Qutardı o mənə bəs eləyir. İstəyir Aytan xanım bundan sonra mənimlə danışmasın. Allah eləməsin. Misaldır, doğru. Misal olaraq. Yəni kimdənsə asılı qalmayın. Mənə də bəzən bir də görürsüz, elə bir pasiyent gəlir, adama elə bir mesaj yazır ki, səni 7 qatıva keçir. Deyirəm, saxla, Kəmal, saxla. Bu mənə lazım idi. Burada mənfi söz yazır. Bu mənfinin içində nə mesaj var mənə? Bəlkə həqiqətən bəzən deyirlər ki, siz belə danışdınız, elə danışdınız. Deyirəm, bəlkə həqiqətən də buna bir qulaq asım, görün mənə nə deyir. Orada bir axtarın. Düşməyin. Ruhdan düşdünüz, batdınız. Sizi yeyərlər. Mənfi enerji, belə deyim də, pis bir hadisəni çəkir. Bəli. Əgər siz düşsəz, digər yaxşı olacaq, %100 yaxşı olacaqlar da hamısı düşəcək. Bir belə zəncirvari, hamısı düşüb gedəcək. Amma onu mənfi gördünüz, mənfini müsbətlə qəbul eləsəz, mənfi olacaqlar da müsbətə çevriləcək əslində. Mütləq şəkildə fərqinə varmaq. Aytan xanım, bizim bir ödənişsiz kanalımız var və mən o kanalda həm Telegramda, həm WhatsAppda çox adam narazı idi ki, ödənişsiz eləyirlərsə, eləyirik bu qədər. Və biz ödənişsiz kanallarda bu kanallar gedəcək. Bura qoşulmaqla birbaşa sizin ödənişsiz olan seminarlarda, təlimlərdə hamısını izləyib baxa biləcək. Bəli, biz o kanala hər gün dua və zikir göndəririk, tam təmənnasız şəkildə, bəli. Və 27-si də bizim tamamilə ödənişsiz bir seminarımız olacaq. 27 mart onlayn formatda 14:00-da hər kəs qatılsın. Həyat və Dəyiş adlı çox böyük bir seminarda, çox gizli bir biliklər. Tamam, inşallah sağlıq olsun. Kim istəyirsə burdan qoşula bilərlər birbaşa kanalın özünə. Kəmal xanım, mən sizə minnətdaram. Çox sağ olun. Yenə
heyranlıqla sizi dinlədim. Mən sizə təşəkkür edirəm. Mən təşəkkür Fərqindəlik üçün, edirəm. Çox sağ olun. gəldiyiniz üçün, gözəlliyiniz üçün var olasınız. Sağ olun. Sağ olun.